Prezident Administrasiyasının Ərazi Təşkilat Məsələləri Şöbəsinin sektor müdürü Vəfadar Bağırovun iştirakı ilə Gəncədə vətəndaşların qəbulu keçirilib. Görüşdə son illərdə Gəncə şəhərində aparılan geniş abadlıq quruculuq işləri, həyata keçirilən sosial layihələr haqqında geniş məlumat verilib. Şəhər sakinlərini narahat edən məsələlər, təklif və şikayətlər dinlənilib. Səsləndirilən müraciətlərə baxılması üçün aidiyyatı idarə və təşkilatlara tapşırıqlar verilib.